44 gün ərzində biz təkcə öz ərazi bütövlüyümüzü bərpa etmədik. Təkcə düşməni torpaqlarımızdan qovmadıq. Təkcə milli ləyaqətimizi bərpa etmədik. Biz erməni faşizminin başını əzdik. Və bugün azad edilmiş torpaqlara gələn hər bir insan erməni vəhşiliyinin təzahürlərini öz gözləri ilə görür. Bizim bütün şəhərlərimiz yerlə yeksan edilir. Bütün tarixi abidələrimiz, məscidlərimiz ermənilər tərəfindən ya tam dağıdılıb, ya da təhkir edilib. 67 məsciddən 65-i tamamilə dağıdılıb, qalan yarı dağılmış məscidlərdə mənfur düşmən heyvan saxlayırdı, inək, donuz saxlayırdı bizi təhkir etmək üçün, bütün dünya müsəlmanlarını təhkir etmək üçün. Və mən əminəm ki, dünya müsəlmanları buna adekvat reaksiya verəcək. Mən bir çox müsəlman ölkələrindən bu məsələ ilə bağlı məktublar alıram və biz işğal dövründəki erməni vəhşiliyi ilə bağlı, erməni faşizmi ilə bağlı əməli praktiki işlər aparırıq. Bütün dünyanı məlumatlandırırıq və məlumatlandıracaq. Ona görə bizim qələbəmiz, qeyd etdiyim kimi, erməni faşizmi üzərində əldə edilmiş qələbədir.